Respublika Fən Olimpiadalarının rayon mərhələsi keçirilib. Lənkəran Astara Regional Təhsil İdarəsinin tabeliyində olan ümumi təhsil müəssisələrində təhsil alan şagirdlərdən ümumilikdə 2933 şagird qeydiyyatdan keçib. Respublika Fən Olimpiadaları 8, 9, 10, 11-ci sinif şagirdləri arasında 7 fən üzrə təşkil olunub. Rayon turu Lənkəran Astara Regional Təhsil İdarəsinin əhatə dairəsində olan 6 rayon üzrə 8 mərkəzdə keçirilib. Rayon mərhələsinin nəticələri portal.edu.az platforması və iştirakçıların təhsil aldıqları ümumi təhsil müəssisələri vasitəsilə 2023-cü il yanvarın 5-i tarixindən etibarən elan olunacaq. Burada Lənkəran və Cəlilabad rayonları olmaqla 2 imtahan məntəqəsi, digər 4 rayonumuzda isə Astara, Yardımlı, Masallı və Lerik rayonları olmaqla hər birində 1 imtahan məntəqəsi təşkil edilibdir. İmtahanların keçirilməsinə ixtisas fənləri uyğunsuzluğu gözlənməklə imtahan nəzarətçiləri cəlb edilib. Bu mərhələdə yüksək bal toplayan şagirdlər Respublika Fən Olimpiadalarının Respublika mərhələsində iştirak edəcəklər.